Gibdə də bir növ qısqançlıq növüdür. Amma gibdənin fağıllıqdan fərqi odur ki, gibdə bir başqa insan haqqında müsbət düşüncəyə sahib olur. Yəni, başqasının müsbət keyfiyyətlərini, başqasının müvəffəqiyyətini, başqasının xoşbəxtliyini qısqanır, amma bunu özünə nümunə kimi götürür. Bir xoş bir qısqanma bir xüsusiyyətidir. Özünə nümunə kimi götürür və bu gibdənin nə insanın özünə, nə də başqasına bir zərəri yoxdur. Əksinə insana faydası var, xeyri var. İnsan gibdə ilə insan özündəki keyfiyyətləri görür, başqasındakı keyfiyyətlərlə özünkünü müqayisə edir və daha bunun üzərində necə işləmək lazımdır, öz bacarığı üzərində necə işləmək lazımdır, necə ileriyə getmək lazımdır, bununla bağlı çalışır və gibdə eyni zamanda insanın içini rahatladan, fərahladan bir duyğudur, paxıllıqdan fərqli olaraq müsbət keyfiyyətdir gibdə.